Ermənilər paytaxt Yerevanın müxtəlif yerlərindən Respublika meydanına axışıb. Hökumət binasının ətrafına xeyli sayda hüquq mühafizi orqanları əməkdaşlarının cəlb edildiyi yürüşdə iştirakçılar Başnazir Nikol Paşinyanın istintaqa cəlb edilməsi və həbs olunmasını tələb ediblər. Onlar tələblərinin yerinə yetirilmədiyi təqdirdə oturaq aksiyaya başlayacaqlarını deyiblər. Milli Məclisin bugün keçirilən plenar iclasında koronavirus testlərinin qiyməti müzakirə edilib. Milli Məclisin deputatı Əli Məsimli bu haqda qeyd edib ki, koronavirus testlərinin qiyməti aşağı salınmalıdır. Hazırda Qida Təhlükəsizliyi Agentliyi və aidiyyatı qurumlar tərəfindən Azərbaycana Rusiya ixrac olunan bəzi məhsullara tətbiq edilən məhdudiyyətlərin götürülməsi üçün zəruri tədbirlər həyata keçirilir. Məsələ ilə bağlı tərəflər arasında video konferans formatında görüşlər keçirilib. Ümumdünya Səhiyyə Təşkilatı Böyük Britaniyada təsbit edilmiş koronavirusun yeni növü barədə məlumatları müzakirə etmək üçün iclas keçirəcək. Bu iclasın məqsədi ölkələr arasında test strategiyalarını müzakirə etmək və virusun yayılma riskini azaltmaqdır.